Qoy bir söz deyim, burada Oktay'dan bir stat gətirim. Bir dəfə evdə oturmuşduq, Oktay dedi ki, mənə bir yaxşı dəmli çay gətir. Mən getdim, dəhlizdə məni yeni bir rolüm var idi, o məni apardı. Ki, orada bəlkə bunu belə eləyim, axı orada onu belə eləyim. Öz-özümə danışa-danışa girdim, girdim işin içinə, çay da yaddan çıxdı, Oktay da yaddan çıxdı, hamısı yaddan çıxdı. Bir 20-25 dəqiqə keçərdi, bəlkə yarım saat keçib, xəbərim yoxdur. Girmişəm işin içinə, bir də gördüm otaqdan əzəmətli bir səs gəldi mətbəxə tərəf. Çay nə oldu? Tez orada aləmi qatdım bir-birinə. Bu çayın nə vaxta qaynayacaq? Tez onu buna döyün. Əmi ayağımı yandıra-yandıra çayı gətirdim. Qabağına qoyan kimi deyilədim. Ağın olaydı, aktrisi almayardım. Sən dedin. O nə dedi? O dedi, sən aktrisasın. Yox, başqa bir hərəkəti ilə onun cavabını verir. Verir. Bir dəfə biz təxminən bir il olardı. Olardı ki, biz burada mübarizləri yedik. Mənəm, Oktaylı. Zivara xanımda təbii ki, aparıcıdır. İndi az qala Dilarəni görmür bu. Burada oturub, oturub burada, anca mübarizə baxır, mənə baxır, bizlə söhbət edir. Danışanda da kamerayı tutur. Elə bil, belə bir aparıcıdır. Mən də oturmuşam, qalmışam burada. Sonra ki, evdəki ardımız danışır. Mən qaldım burada, sual da verə bilməyəm, üzünü mənə çevirmir. Çevirilib, orayla danışır. Mən də burada oyundan kənar vəziyyətdə qaldım belə. Gəldim evə, dedim ki, Oktay, hələ mənim sənin kimi qonağım olmamışdı. Niyə? Dedim, bütün verişi oturdu, bir dəfə üzvü çevir, mənə demədin. Elə qonaqla danışdı. Bəs mən aparıcıyam, arada mənə də bir xitab ilə, müradiyə biri. Cəmat deməz ki, sözünüz var, gedin evdə oturun da. Üçün günü səhə görürəm də, elə üzrümə dostlarımı toplamı görmürəm, o imkan ve söhbətimiz eləyik də. Çox emosional insan idi. İroniyasıdır ki, Tanrı da başqa dür yazıda. Yəni, ikinizin bu söhbətinə o dərəcədə böyük bir müddət ömür ayırmadı. Nə yazıqlar ki. Yəni, doyunca... Çox təəssüf. Doyunca söhbət eləyə bilmədiyiz, doyunca deyib bilə bilmədiyiz, doyunca bir uzun bir ömür yaşaya bilmədiyiz. Ona görə həmişə deyirlər də sən saydığını say, dörpələk sayar. Oktay o sözü deyəndə heç ağlına gələrdim ki, onun o vaxt limiti məhduddur. Yəni, Dilarə ilə oturub danışmağa, oturub danışmağa vaxt limiti tükənir.